PPŞB sürgü sistem emalatı davam edir. Göründüyü kimi premium marka xassisal profillərlə antrasit rəngdə işlənibdir. 3 raylı sistemdir. HPŞB sistemi en burada 5 metr, hündürlüyümüz isə 3,10-dur. Burada Guardian şüşələrdən istifadə edəcəyik. Enerji qənaət edən şüşələr, aksesuarlar Zgenia Almaniya istehsalıdır. Şüşə olmamasına baxmayaraq tam sərbəst hərəkət edir. Şüşə yerləşdirildikdən sonra çəkisinə görə şüşənin bundan da rahat hərəkət edəcəkdir. Sürgülü sistem 3 rayın, 3 qanadın hər biri hərəkətlidir. Dənizkənarı yeri olduğu üçün elektrosal boya ilə boyanmış profillərdən istifadə etmişik. Aşınma, korroziyaya, eroziyaya uğramaması üçün. Bu da qanadlarıdır HBŞB sürgülü sistemin. Göründüyü kimi müştərimiz üçün xeyirli olsun.